Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat tədbirləri nəticəsində insanların etibarından sui-istifadə edərək dələduzluq yolu ilə onları aldadan mütəşəkkil dəstənin üzvləri saxlanılıb. Əməliyyat zamanı taksi sürücülərinə qarşı dələduzluq edən əvvəllər məhkum olunmuş Elmədin Kazımov, Elçin Behbudov, həmçinin Samir Hüseynli və Vüsal Zöhrabov müəyyən edilərək tutulublar. Araşdırma zamanı məlum olub ki, dəstə üzvləri Bakının Nizami və Xətai rayonları ərazisində yerləşən metro stansiyalarının yaxınlığında ayrı-ayrı taksi sürücülərinə müştəri kimi yaxınlaşaraq yalandan internetdən əldə etdikləri, üzərində kənar şəxsə aid fotoşəkil olan sənədi güya ipoteka araşı kimi təqdim edib dedikləri ünvana çatdırılmasını xahiş ediblər. Daha sonra həmin şəxslər taksi sürücüsündən yanında olan adama müxtəlif məbləğdə pul verməsini xahiş edib. Sənədi ona çatdırdıqda həmin pulu əlavə zəhmət haqqı ilə birlikdə artıqlaması ilə qaytaracağını vəd edib. Deyən mən vermişəm, bəli. Zəng edirdi taksilərə, avtovağzala ya hava limanına sənət aparmaq lazım. Taksiyə verilirdi, taksi də aparırdı o. Qarşı tərəf deyirdi ki, ona 30 manat ver, gəl mən burada verirəm sənə. Yəni bu qaydada gedirdi, taksidən pul alınırdı, gedirdi orada taksi kimi tapardı. Taksiyə telefon nömrələrimizi verdi, mobil nömrələri, sonra da söndürürdük. Sənətlər çıxardırdıq, sənətlərin üstündə şəkil yapışdırırdıq. Bunu verirdik taksi şoförlərinə, taksi şoförlərdən aldadıq, pul alırdıq. Dördümüz deyəndə indi Vüsal Elçin yanında olurdu, indi o kişi danışırdı, ya mən danışırdım, o kişi verirdi belə. Təxminən neçədən sürücünü aldatmışsınız? Haradasa bir 10 dənə, 10-15 dənə belə. Taksi sürücüləri sənədi alıb deyilən ünvana getdikdə onları qarşılayan şəxsin olmadığını görüblər. Qeyd edək ki, saxlanılan dəstə üzvlərindən Vüsal Zöhravovun üzərində şəxsi axtarış aparılan zaman ondan 420 qram çəkidə narkotik vasitə olan heroin aşkar edilib. Özü danışırdı taksi şoföründən, taksi şoföründə var idisə verirdi o pulu. Yəni verəndə də nömrələri verirdik. Bir Samir nömrəsini, bir də məndəki nömrəni. Danışırdı. Pul vardısa verirdisə düşüb gedirdim, yaxınlaşırdım Samir'in yanına, Samir'inlə pulla bölürdük. Yaxınlaşırdıq Hüsamla bir yerdə, Samir'inlə danışırdı, həm də taksiyonu danışdırdı, mənə də yanından doğurdum, ya Samir'inlə gəlirdim, Hüsamla danışırdı, belə. Deyirdiniz, məsəl üçün pul varsa sən ondan götürəcəm, mən səni burada verəcəm, mənə də razılaşıb danışırdı. Hazırda dəstə üzvlərinin hüquqa zidd əməllərindən zərər çəkmiş şəxslərin dairəsinin müəyyən edilməsi istiqamətində tədbirlər davam etdirilir.